Zeni York Times qəzetində Azərbaycanın Ağdam rayonunun Çırağlı kəndilə bağlı məqalə dərc edilib. Mən nə hiss edirəm? Ən əsası odur ki, biz salamadıq adlı məqalədə kəndin 20 ildən artıq müddətdən sonra yenidən bütün dünya üçün açıq olmasından bəhs edilir. Zeni York Times qəzetində nəşrin İstanbul bürosunun rəhbəri Carlotta Golun məqaləsi belə başlayır: 1994-cü ildə Azərbaycanla Ermənistan arasında atəşkəs nəticəsində müharibə dayandırıldıqdan sonra münaqişənin bu kəndin sakinləri üçün başa çatmadığı vurğulanır. Məqalədə deyilir: "Atəşkəs nəticəsində iki ordu cəphə xətti boyunca üzbəüz qaldı. Onların arasındakı məsafə cəmi bir neçə yüz metridir. İndi 6 həftəlik müharibədən sonra bərqərar olan sülh şəraitində kənd cəmaatı evlərinə qayıdır, mermi qalıplarını təmizləyir, gözəl gələcəyə böyük ümidlə evlərini bərpa edirlər." Ağdam rayonunun Azərbaycanə qaytarılması dövründə Çıraqlı kəndində olan müəllif yazır ki, kəndin bərpa edildiyi bir zamanda uzaqda qara tüstü görünür. Orda ermənilər öz əşyalarını toplayaraq tərk etdikləri evləri yandırırlar. Ermənistan atəşkəs barədə bəyanata uyğun olaraq qoşunların çıxarılması öhdəliyini üzərinə götürüb. Məqalə müəllifi kənd sakinləri ilə söhbət edib, onlar deyiblər ki, əvvəllər evlərin damına yaxud əkin sahələrinə çıxmaq mümkün deyildi. Çünki erməni qoşunları ilə aralarındakı məsafə çox az idi. Erməni qoşunları mütəmadi olaraq kəndə atəş açdırdılar. Müəllif atışma və erməni hərbiçiləri tərəfindən təcavüz aktları nəticəsində doğmalarını itirən kənd sakinlərinin faciəli talelərinə söhbət açır. Qol yazır. 1994-cü ildə atəşkəsə başa çatan birinci Qarabağ müharibəsində erməni qüvvələri hüquqi cəhətdən Azərbaycanın ayrılmaz hissəsi olan Dağlıq Qarabağ və ona bitişik 7 rayonu işğal edib. İkinci Qarabağ müharibəsində Azərbaycan ordusu Dağlıq Qarabağa əsas zərbəni cənub istiqamətində endirdi. Kənd sakinlərinin əksəriyyətinin fermer olduğunu bildirən Məddəlif, onların erməni qüvvələrinin çıxarılmasına çox sevindiklərini yazır. Çünki indiyədək ermənlərin ataşı altında olan əkin sahələrinə bundan sonra rahat ayaq basa biləcəklər deyə yazıda qeyd olunub. Zümrəd İbrahimova, A TV xəbər.